rağbet eyleyin. Siz de ona bu cür rağbet eyleyin. Bu insana hemşe hürmet eyleyin. Değerli insandı benim canım için. Değerli insandı benim canım. Değerli insandı benim canım için. Hoş geldin sabah. Ha. Sen hele bilme keyfi damak bilmirəm. Mən özümü burada qıraq bilmirəm. Mən özümü burada qonaq bilmirəm. Bura bizim ünvandı sənin cansın. Bura bizim ünvandı sənin canın. Meclisə elvandı sənin canın üçün. Həl elvandı sənin canın üçün. Bura bizim ünvandı sənin canın üçün. Bura bizim ünvandı sənin canın üçün. Fikirden daşına daşına bakmıyım. Onun ağaran saçına başına bakmıyım. Siz Ağa Mirzənin yaşına bakmıyım. O ruhen cavandı sen cansın. O ruhen cavandı sen cansın. Bura bizim ünvandı senin canımsın. Bura bizim ünvandı sen canımsın. Mən beləyəm, mənim də meydanım var. Özün bilirsən, necə imkanım var. Qardaş oğlu bir dənə mənim canım var. O da sənə qurbandı sənin canın. O da sənə qurbandı sənin canınsın. Meclis əl-əlvandı sənin canınsın. Meclis əl-əlvandı sənin canınsın. Hələ ki bizim söhbətimizə tamam var. Meyxana aləmində çox adam var. Bu ayrı insandı sənin canınsın. Bu ayrı insandı sənin canınsın. Bura bizim ünvandı sənin canınsın. Meydan o meydandı sənin canınsın. Sürürəm həyatda dövranımı. İstəmirəm verim bu fərmanı. Soruşmayın siz mənim ünvanımı. Azərbaycandır sənin canınsın. Azərbaycandır sənin canınsın. Bura bizim ünvandır sənin canınsın. Bura bizim ünvandır sənin canınsın. Əritsin, bir təbrik deyim xalqımız eşitsin. Allah orucular vuzu qəbul etsin. Mahi Ramazandı sənin canınsın. Mahi Ramazandı sənin canınsın. Meydan o ünvandı sənin canınsın. Meydan o meydandı sənin canınsın. Maraqlı söhbətim var. Zaur bilir hamısına diqqətim var. Bu oğlana niyə belə hörmətim var? Əsəsədə bərkandı sənsən.
Esas edeber candı sen zansın. Bura bizim ünvandı sen zansın. Meydan o meydandı sen zansın. Zade hedef bir hedefti, xətrə dəyməsəmmişə bir tərəfdi. Sənin gəlməyin mənim üçün şərəfdi. Başqa bir atsandı sənin canımsın. Başqa bir atsandı sənin canımsın. Bura bizim ünvandı sənin canımsın. Meydan o meydandı sənin canımsın. İkisini buradan sürüştür yine. Zavur deyir bunu değiştir. Değiştinen deyir değiştir. Mən belə bir söhbət eliyim eləmiyim. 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 Əvvəlcədən bəndüvi hazır eləsən. Məni səhər burada biyabır eləsən. Səni axşam dəvət eləyib eləyim. Səni axşam dəvət eləyim eləyim. Səylə ayrı söhbət eləyim eləyim. Səylə ayrı söhbət eləyim eləyim. Olan köməkdən meyxananı mənəm deyən ürək. Zaur məni qoyma günən söyləkdən. İndi buna hörmət edeyim eləmiyim. İndi buna hörmət edeyim eləmiyim. Şirin şirin söhbət edeyim eləmiyim. Şirin şirin söhbət edeyim eləmiyim. Bu cür sözüm üçün ağa birazdan şeir desin bizim üçün. Oturum istirahat eləyim eləmiyim. Oturum istirahat eləyim eləmiyim. Səylə ayrı söhbət eləyim eləmiyim. Səylə ayrı söhbət eləyim eləmiyim. Biraz uyan buyan deyirdi burda. Cümlelerde yalan deyirdi burda. O gün yaşar yaman deyirdi burda. Mən de durum qeybət edeyim eləmiyim. Mən de durum qeybət edeyim eləmiyim. Beləmçiyinə söhbət edeyim eləmiyim. Beləmçiyinə söhbət edeyim eləmiyim. Söhbət eləyib, bəlkə zarafat yana niyyət eləyib. Yaşar sənin arxanca qeybət eləyib. Gedim onu töhmət eləyim eləmiyim. Gedim ona töhmət eləyim eləmiyim. Ayrı bir dən söhbət eləyim eləmiyim. Ayrı bir dən söhbət eləyim eləmiyim. Eləmiyim.